Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 45-ci kilometrliyindən Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən başlayan və 150 kilometr uzunluğunda olan yeni yol 1B texniki dərəcəyə uyğun olaraq inşa edilir. Xızır rayonunun Yaşma və Giləzi qəsəbələri arasında yerləşən 30 kilometrlik, həmçinin Şabran rayonunun Gəndov kəndi və Qusar rayonunun Samur qəsəbəsi arasında yerləşən 58 kilometrlik hissələrində salınan ödənişli avtomagistralın tikinti işləri bitmək üzrədir. 4 zolaqlı olacaq yolda tikinti işləri 5 hissə üzrə aparılır. Hazırda tikinti işləri yeni magistralın 1-ci və 5-ci hissələri üzrə yekunlaşır. Qalan 3 hissə üzrə tikinti işlərinin 2021-ci ilin 1-ci yarısında yekunlaşdırılması planlaşdırılır. Belə ki, yeni layihələndirilən yolun sözgedən hissəsində hamarlayıcı lay, əsas lay və asfalt beton örtüyün 1-ci qatı tikilib. Layihə üzrə nəzərdə tutulmuş körpülərin, tunellərin və su ötürücü boruların tikintisi və kommunikasiya işləri də tamamlanıb. Yeni ödənişli avtomagistrala hər hansı maniyənin çıxmasının qarşısını almaq üçün yol boyu müxtəlif tədbirlər görülür. Avtomobil yolunun keçdiyi ərazi Xəzər sahili boyu Samur Dəvəçi ovalığından yerləşir və əsasən yaşayış məntəqələrindən, sənaye məsələlərindən kənar keçir. Əsas qəsəbə və rayon mərkəzlərindən magistralar giriş-çıxış yolları çəkilir. İnşa edilən yolun ətraf mühitdə, o cümlədən faunaya mənfi təsirini azaltmaq məqsədilə heyvanlar üçün yolaltı keçidlər tikilir, həmçinin səs boğucu qurğuların quraşdırılması nəzərdə tutulur. Tikintisi yekunlaşan hissələr üzrə hazırda ödəniş məntəqələrinin qurulması istiqamətində də addımlar atılır. Hər bir hərəkət istiqaməti üzrə 4 nəzarət buraxılış məntəqəsi fəaliyyət göstərəcək. Onlardan biri avtonəqliyyat vasitələrinin sürətli, digəri isə adi qaydada keçidini təmin edəcək. Yeni magistral avtomobil yolundan istifadə üçün ödəniş haqqının hər kilometrə görə yük və minik avtomobilləri üçün fərqli məbləğdə olması nəzərdə tutulub. Hazırda ödəniş məbləğinin müəyyən edilməsi istiqamətində aidiyyatı qurumlarla məsləhətləşmələr aparılır.